Ben isterdim ki Galip kardeşimi, İsmail, Amil kardeşimi davet edeyim güzel meclise. Buyursunlar, her birini davet ediyorum güzel günde, onların da tebriklerini eşitle, güzel musiklerle de bizim Teymur Bey'imizi tebrik etsinler. Buyurun, Galip kardeşim buyursun, İsmail, Amil. Buyursunlar bu güzel meclise. Başlarım. Hamımız selamlayalım bu güzel meclise. Teymur Bey, tebrik edelim. Valideynler ve göz aydınlığı veririm. Hemşe kahıza böyle toylara yıkacak. Şenlilere yıkacak. Allah mübarek eylesin bir daha. Uzağdan, yakından gelen dostları, telebe yoldaşlarını, kohumları, dostları, hamını salamlayırıq. Allah mübarek eylesin, buyuruz. Ben de öz növbəmdə bugünkü məclisi salamlayıram. Hamımızı xoş gördük və Teymur qardaşıma xoşbəxtçilik, xoş anlar qismət olsun. Bundan belə gələcək həyatında öz həyat qurduğu, ailə qurduğu, həyat yoldaşı ilə xoşbəxt olsun. Oğullu qızı olsun, bir sözlə başa gedənlərdən olsun. Təbrik edirəm Teymur. Mən ilk öndə musiqiçilərə salam verirəm, burada əyləşən bütün qonaqlara salam verirəm və Teymur bəyimizə deyirəm, Allah sənə xoşbəxt olsun, oğlu qızı olasın, atıla anağa göz aydınlığı verirəm, bütün qonaqlara belə göz aydınlığı verirəm və bütün Talistan kəndindən bir şey belə gözəl, xoş günlər, şən günlər, Allahdan nəsib eləsin hər bir üzə, bütün balları bizdə işləsin, Allah mübarək eləsin. Son.
Baharımda hazan idim, kış idim. Dilimi çöz mehabbet et kuş Hele kövrey, hele titrey yaşlı. Hele ömrün süt kokulu yaşlı. Challenge!